Şəhid evladı alqışla qarşılanar. Gəl, balam, gəl. Ayaq üstə qarşılanar. Gəl. Gəl. Gəl, Neymət, gəl. Xoş gəldin, qızım. Cənisə xanım, həyat yoldaşıdır şəhidimizin. Günay xanım, təşəkkür edirəm. Yəni, bu həkimlik borcundan ziyadə həm də bir insanlıq borcudur vətənpərvər xanım kimi. Bizim uşaqlarımızın problemlərini həll edəcəm dedi, müalicə etdi və nəticəmiz nədir Günay xanım? Baş ağrıları var idi, çox kəskin baş ağrıları idi. Onlar müraciət eləyəndə anası, inanın, o qədər təvazökar insandı. Xanım deməyə ki, mən şəhid xanımıyam, utanırdı ki, doktor, siz təmənnasız biz dərmanlarını da alıb verəndə xanım onu belə götürmək istəmirdi. İnanın ki, bizim o qədər belə gözümüz doldu, o qədər kövrək anlar yaşadıq. Şükür ki, Pərimizin indi baş ağrıları yoxdur. Bugün də bizim Neymət balamızın ad günüdür. Nə danışırsınız? Biz bilsək hədiyəli gələrdik. Mən hədiyəsin gətirmişəm. Ay, nə gözəl, həkimə təşəkkür edirəm. Sənin doğum günün mübarək, balam. Biz bilirik ki, ot öz kökü üstündə bitər. Bunun qanı və geni bəllidir Neymətin. Neymət şəhid evladıdır. Və necə ki, o oğullar bizim üzümüzü, valideynlərinin, xanımlarının, evlatlarının üzünü ağ etdilər. Bu balalar da onların üzünü ağ edəcəklər. Mənim buna zərrə şübhəm yoxdur. Mənim Günay xanımın sözünə əlavəm olsun ki, bir də onların lalə xalaları var. Nə zaman, nə lazım olsa gözüm başım üstünə. Siz bütün Azərbaycanın, mən burada özümü də daiminliklə deyim, çünki insan sadəcə öz adına cavab deyə ola bilər. Döyünən ürəyimizsiniz, həssas nöqtəmizsiniz və sizin yeriniz sadəcə bizim başımızın üstüdür. Allah cəmi şəhidlərə bir daha rəhmət etsin. Başın ağrımır ki, Pəri? Heç mi? Nə gözəl. Artıq rahat. Səndə də vəziyyət yaxşı. Hə? Ağıllı bala. Dərs oxuyur artıq. Zeyni problemləri vardı. Neçə yaşın olur? 12. 12? Ay, maşallah. Ay, maşallah. Mənim də sənə bir hədiyə borcum olsun. Yaxşı mı? Mən də sənin hədiyə payını mütləq çatdıracam. Günel Ümit, təşəkkür edirəm. Mikrofonu Pəri qızım ver. Təşəkkür edirəm həm bu ailə adına, həm də ümumiyyətlə mən buradan rahatlıqla valideynlərə deyə bilirəm ki, bu həyatda ümidi itirməyin, bəli. Çünki bizim Günel Ümit kimi həkimlərimiz var, sizə ümid ola bilərlər. Baxın, göz önündədir. Mən ona görə də bütün analar adından, o gün bir gül dəstəsi gəldi, dedi, həkimim, sənin sayəndə mən dərslərimi yaxşı oxuyuram. Görün, neçə valideyn sizin üçün dua edir. O dualara mən də qoşuluram. Duamdasınız, Günel Ümit. Çox sağ olun. Çox sağ olun, Layla xanım. Bizə söz verdiyinizə görə, bizi bura dəvət elədiyinizə görə. Hər zaman. Müsifləri salamlayıram. Günel xanıma çox təşəkkür edirəm ki, mənim evlatlarımı ayağa qaldırdı. Malicəsindən belə, dərmanlarından belə, təmannasız hər bir şeyini elədi. Çox sağ olun, Günel xanım. Siz sağ olun. Sizi kimi bacı, qardaşların qarşısında mən baş əyirəm ki, həqiqətən ki, Neymət kimi ailələri yaddan çıxartmıyor. Həmişə yanınızdayıq. Biz sizə ömür boyu borcluyuq. Həmişə yanınızdayıq. Can. Amma sənin ad günündür. Ağlamam olmaz. Mənim gül balam. Şəhidimiz Mətləb Zamanovdur. Kiçik çavuş. Sən qəhrəmanımızın oğlusun, bala, bax. Neymə, sənin atan qəhrəmandır. Sənin atan, bax, Lalə xala vermiş başlayanda deyirdi ki, Şuşaya getmişdim, sənin atana görə getmişdim, bilirsən? Onlar almasaydı, şəhid olmasaydı, biz ora gedə bilməyəcəkdik, bilirsən, balam? Körpə balam. Tamam. Mən... Bax görün mənə, nəyi çox sevirsən? Hansı hədiyəni çox sevirsən? Atamın.
atanı dedi. Mən ona mı geri verə bilmərəm ki? Amma bax, ata bizə göydən baxır. Hə? Bala, sən ağlama. Ata bizə göydən baxır. Xalasının da mətləb üçün böyük bir hədiyyəsi var. Siz getməyin, siz... Bunların çiğində durur, ya. Allah rəhmət eləsin şəhidimizə. Görürsən, deyirsən, sual verirsən, deyir, atamız çiğindən deyir. Ona görə bu Azərbaycan dövləti yaşayacaq, mütləq. Atanın əziz xatirəsinə qurban olum, ay neymət. Mən bir də xahiş edirəm, mən balam getməsin. Gözləyin bizi, verilişdən sonra xalası Neymətlə həm söhbət edəcək, həm də Neymətə hədiyəsini təqdim edəcək. Baxmayaraq ki, onun istədiyi hədiyə bu deyil. Baxmayaraq ki, bir daha Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah onların valideynlərinə, evlatlarına dözüm və səbir versin. Biz necə ki, ayaq üstə və alqışla qarşıladıq, məncə Neymət elə ayaq üstə və alqışla da yola salınmalıdır.